Selam, her vaktiniz hayırlı olsun değerli izleyiciler. Bugün de geçen hafta kimi söz verdiğimiz kimi 13. Şehriver beyannamesi hakkında sizinle danışacağız. Bilirim ki bu günler çok farklı haberler demek ola bölgemizde ve bizim Güney Azerbaycan'da, Kuzey Azerbaycan, Ermenistan, İran, ne bileyim birçok memleket Türkiye. Bunlarla çokların başları meşguldu. Onu bilirəm. Həssasiyyəti də başa düşürük. Ancaq biz gedişatımızı da öz milli hərəkətimizin gedişatında da o gündən bu günə kimi dəyərləndirmək məcburiyyətindəyik. Baxmayaraq bəzi bir şeylə olub bitəcəkdir. Mütləqa Zəngəzur koridoru da açılacaqdır. Hətta o Zəngəzur Azərbaycanın topraqlarıdır, tarixi topraqlarıdır. Onlar da geri qaytarılacaqdır. Bu gedişat Türklərin güclü və yenidən də öz torpaqlarını ələ keçirmək, öz müqəddəratını ələ keçirmək gedişatıdır. Və mən əminəm ki, biz də öz haqqımızı, öz iradəmizi, torpaqlarımızı azadlığa götürməyi başaracağıq. Ancaq tariximizdən bu günə kimində dərsləri unutmamalıyıq. Tariximizdən bu günə dediyimizdə 78 il bundan öncə 12 Şəhrivər bəyannaməsi və 12 maddəlik bir bəyannamədən söz söhbət açdıq keçən seri. Hövsələ gərək olsun ki, bunları biz görək tarixdə atababalarımız nə düşünmüşlər, nə yazmışlar, nə etmişlər və biz o gündən, o nərdivəndən, o pilləkandan hansı pilləyə yüksəlmişik, nə etmişik, gerçəkdən onlardan dərs almışıq, yoxsa almamışıq. O səbəblə də yenə də proqramımızı qaldığı yerdən dediyimizdə ki, biz yadınızda olsa geçen program 3 maddə haqqında danışdıq ki, 3-cü maddə ilk klaslarda, yəni 3 il əvvəldə Azərbaycan lisesinde dərs oxumağı orada yazılmışdı, qeyd olunmuşdu. Və ondan sonra da Fassa, onun yanıza da Fassanı. Bəli, onu danışdıq. Və bu günlərdə də deyə bilirik ki, biz o şeye, ata babalarımızın yazdığı beyannaməyə sadiq qalsaydıq və onların gərək duyurduğu, bildiyi və yazıldığı mətləblərə, öğütlərə sadiq qalsaydıq və onların ardını tutsaydıq, bu gün nə Güney Azərbaycanda Türkçə yazmayıb, yazıb oxumayan adamımız olmazdı. Öz müqəddəratımızı keçirmişdik de. Demek ki, biz bu fasilədə asimile olmuşuq. Demek ki, başka işlerle de məşğul olmuşuq. O səbəbdən de deyirəm ki, gedişat bu günlərə Türk'ün əleyhinə deyil, lehinə gedir. Bugün Türkler günü gündən öz bölgelerinde iktidarlarını ələ geçirmeye çaba gösterdiler. Mücadilə verirler. Başka memleketlerde de əsir düşenler ister Irak'ta, Suriye'de, Afganistan'da ve Güney Azerbaycan'da, Qaşqayı yurtta ya Türkmen Zehra'da bu gedişatı herkes izleyebilir. Bu itiraz sesleri günü günden ucalır. Ancak biz geliriz o tarihimize ki bizi ışık tutacak, geleceğimize ışık tutacaktır. Ben değerli dostum Mehmet Bey'e de buradan selamlıyorum ve onunla Mehmet Bey selam diyorum size de ve sözü veririm ilk başta size. Bir baraza müqəddəmə buyurun. Sonra geçək əsrləri, yəni 4-cü əsrdən yenə davam etdirək. Buyurun. Məsud bəy, sizi ve Cünas TV'nin hörmətli izləyicilərini her zamanki kimi mən də salamlayıram. Çox sağ olun. Və her zaman da təkrar elədiyimiz kimi tarix bizi gələcəyə götürən bir yoldur. Tarixdə səhvlərimiz də ola bilir, doğru hərəkətlərimiz də ola bilir. Önemli budur ki, o tarixi şəraitə uyğun olaraq tariximizi dəyərləndirək və gələcəyimizə bir yol, bir cığır, bir umut yolu aça bilək. Bu çox önəmlidir. Tarixə baxdığımızda, özəlliklə Azərbaycan Demokrat Firqəsinin tarixinə baxdığımızda, Azərbaycan Milli Hökumətinin tarixinə baxdığımızda, bəzi çox o dayaz baxışlar vardır, belə deyim, sanki o zaman her ne olubdur, elə indi de biz baxdığımızda bugünkü şəraitlə həman zamancı olayları dəyərləndirmək mümkündür, ya demək olar onları nəticələndirmək mümkündür, yox, bir çox təsmimlər o zaman o şəraitə uyğun olaraq tutulmuşlar.
Xatirinizdə olsa, keçən proqramda mən dedim, məsələn, gəlirlər Əncümənhay iyaləti və vilayətdən yola düşürlər. Bəli, əməldə yetirirlər Azərbaycan Milli Məclisinin qurulmasına. Yəni, elə o həman pişəvəri və həman Azərbaycan Demokrat Firqəsdə biraz daha artıq zaman əllərində olsaydı və biraz daha artıq siyasi, ekonomik və nizami olaraq, əskəri olaraq şəraitləri uyğun olsaydı, bundan daha fərqli də davranacaqdılar, biz bunda şübhəmiz yox. Bir məsələyə də Məsud bəy üçün, bugünkü bəhsimizə birbaşa ilgisi yoxdur, amma lazım görəm, işarə eləyəm. Çün son zamanlarda da, elə bir neçə ildir çox görəm, özəlliklə özlərini bu Kürd çətələrinə, terror çətələrinə şirin salmağa çalışan bəzi bizim təşkilatçı və qeyri təşkilatçı yoldaşlarımızın bəzi demək olar tarixdən sui-istifadələrinə ki, hər zaman məsələ kürdlərlə istəyirlər öz nəzərlərində yaxınlaşalar, onların yanında özlərini çox belə demokrat görsədələr, şirin salalar, Pişəvəri və Qazi Məhəmməd maceralarına istinad edirlər və bu istinad eləmək öz başına pis bir şey deyil. Bəli, biz də eləyə bilərik bəzi zamanlar kürdlərin qarşısında deyək ki, baxın o dönəm işbirlik var idi iki hökumətin arasında və nisbət bir müəyyən dərəcədə də hər iki tərəf bundan qazanc əldə etdi. Amma bu gəlib mən şahid olduğum üçün deyirəm Məsud bəy. Şahid olmuşam, bilirəm, siz də şahid olubsunuz. Bəzən kürdlərin Azərbaycana qarşı o torpaq iddialarının qarşısında da bunlar dururlar, deyirlər ki, biz pişva demək olar Qazi Məhəmməd və pişvərinin, mən onların dilicə deyirəm, yollarını və anlaşmalarını əsas qərar verəcək. Və kürdlər ittifaqən bətər himayət edirlər bu fikirdən. Baxın, mən açıqca bir söz deyim, Məsud bəy, başlan, söz gətirdi, müqəddəmə uzandı. Kürdlər Urmiya şuarı verirlər, Xoy şuarı verirlər. Yaxşı, ya başqa şəhərlər yeri gələndə Təbriz, Ərdəbili də Kürdistan adlandırırlar. Bəli, kürdlər hamıdan yaxşı bilirlər ki, Urmiya böyük tikədi, onların boğazında qalar. Xoy böyük tikədi, onların boğazında qalar. Mən açıqca bu söz deyirəm, kürdlərin o bizi qorxudurlar Xoy və Urmiya və bəzən Təbriz bu kimi şəhərləri unvan eləməklə. Əsas amacları budur ki, bizdən Mahabadı, Bəykəndini, ya həmən Bukanı və Sərdəşti almağa bizi iqna edələr, razı edələr açıqcası. Onun üçün kürdlər zaman-zaman mən görmüşəm Qazi Məhəmməd və Pişəvərinin demək olar dönəmindəki sınırları da sanki Azərbaycan və Kürdistan sınırları kimi tanıtmağa çalışırlar və təəssüflə, özəl olaraq Məsud bəy, bizim bəzi federalçı və bağışlarım bu söz deyirəm, fırıldaq federalçı, ola bilər biri də federalçı ola, amma Azərbaycanın sərhədlərini rəsmiyyətə tanıyır. Bir iddə bizim fırıldaq federalçılarımız ki, kürdlərlə oturdur eləyirlər, zaman-zaman şahid olmuşam, bunlar da kürdlərin qabağında külümsəyərək, bəli, Pişəvəri ilə Qazi Məhəmməd bizə örnəkdilər, onlar necə anlaşdılar, biz də öcür anlaşacaq, amma bunlar bir şeydən qafildilər. Bir, Mahabad hükuməti Pişəvərinin istəyi ilə yaranmadı. Mahabad hükuməti hətta Mircəfər Bağırovun da istəyi ilə yaranmadı. Mahabad hükuməti əslində direk Moskovanın əmri ilə yarandı və Bağırov və Pişəvəri məcburən bunu qəbul etmək zorunda qaldılar. Təkcə işçi Bağırov görə bildi və sağ olsun, o da budur ki, yəni Mahabad hükumətini Azərbaycan hükumətinin kölgəsində tanıdı. Heç zaman birbaşa onlarla ilişkiyə geçmədi. Elə bir, onları Azərbaycan hükumətini onların da nümayəndəsi kimi, təmsilçisi kimi görüşmələrdə qəbul elədi. Baxın, burası çox mühüm və önəmli məsələdir. Çün ondan artığı onun da iradəsindən xaric idi, Moskovaya bağlı idi. Burasını da biz nəzərdə alaq. Onun üçün bir, Mahabad hükuməti Pişəvərinin istəyinə bağlı olaraq yaranmadı, Pişəvəriyə təhmil olundu. Hətta Bakının da istəyi deyildi, yəni Mircəfər Bağırovun da istəyi deyildi. Ona da təhmil olunmuşdu. İki, Mahabad hükuməti Kürdistan hükuməti deyildi.
Bugün bəzən çalışırlar belə unvanları kütlər və farslar işlədələr. Vəli heç bir tarixi qaynaqda o hükümetin adı Kürdistan Cumhuriyyəti ya Kürdistan hükümeti olarak geçmiyib. Hamısında Mahabad hükümeti ya Mahabad Cumhuriyyəti olarak geçibdi. Və bir şey, əslində Mahabad hükümeti Azərbaycan hükümetinin bir parçası olarak düşünülürdü. Ən azı Pişivərinin düşüncəsində və hətta Mirzəfər Bağırov'un düşüncəsində. Yəni Mahabad Azərbaycandan ayrı bir hükümet sayılmırdı. Bu nöqtəni də mən lazım gördüm, Məsud bəy, açıqlama verəm. Çünkü bəzi bizim opportunist ya demək olar fürsət tələb sözdə federalçı əslində dediğim kimi bəzi o fırıldaqçılarımız gedirlər kürtlərlə gülümsəyərək o Pişivəri və Qazi Məhəmməd anlaşmalarından söz edirlər. Buyurun Məsud bəy. Mehmet Bey, çok doğru bir məqama toxundunuz. Mən də yadımdadır ki, bu programlarda zaten biz qapımızı bağlamamışıq və hər kəsi də ələnən düşmənimizdir və əbədi düşmən olacaqdır da burada qeyd etməmişik. Onun o səbəblə tikrar da olsa dəyərli izləyicilərimizə bunu xatırlatmaq istəyirəm ki, biz dəfələrlə burada da bunu qeyd etmişik. Bizim kürtlərindən düşmənçiliğimiz yoxdur. Onlar öz yurtlarında, topaqlarında, evlərində və Azərbaycan bölgəsində də gəliblər də, nə təhər gəliblər də, qonaq da gəliblər, nədirlər, yaşaya bilərlər. Ancaq Azərbaycan vətəndaşı olaraq yaşaya bilərlər. Nə qədər ki, indilən Kürdistan adlanan bölgədə də ki, Cumhur İslamının nəxşələrində vardı. Orada da bir çox şəhərlərdə türklər yaşayırlar. Zaten türk şəhəridir. Zaten türk şəhərləridirlər. Elə Süngürdən, Qürvədən şəhərlər hamımız türk şəhəridir. Tutalım ki, biz deyirəm, burada qeyd etmişdik, Tikarında bəlkə xeyir ola. O da bu ki, Tikarın dedik ki, bunların bu ədəbazlıqları və onamına maşı olmaqları olmasaydı, adam kimi oturub anlaşsaydılar, bu qədər dedikoduya, bu qədər bir-birinə qarşı durmaqlara gərək qalmazdı. Necə ki, ön qurvədə, o, demək olar, Kürdistanın içində yaşayan türklər nə qədər insani haqlarına, milli haqlarına malik olursalar, Azərbaycan coğrafiyasının içindəki kütlər də ona malik olacaqlar. Əgər bizim oradakı türklər ana dillərini eğitim alacaqlarsa, mütləqa buradakı kütlər də bizim içimizdəki, yəni coğrafiyamızın içindəki kütlər də o eğitimə sahib olacaqlar. Yəni hər nə mənə insani haqları varsa, burada hamımızı həyata keçiriləcək bir şərt ilə. Necə ki, bizim türklər də orada yaşayan türklər o haqqa sahib olsunlar. Bu çox belə sadə və demək olar, modern bir məfkurədir. Bunu bir dəfələrlə burada danışdıq. Kimsə ilə dava eləmək istəmirik. Ancaq söz getsə torpaqlara, söz getsə torpaqlarımızdan müdafiə etmək, mütləqə onlardan qat-qat həm güclüyük, həm çoxuq. Və heç də torpaqlarımızın bir qarışını kimsəyə vermərik. Bunu kütlər bizdən öz daha da yaxşı bilirlər. Amma bu oyunbazlıqlar ki, bugün nə vardı və Məhəmməd bəy siz də işarə elədiniz bəzi fırıldaqçı federalçılar, doğrudur, gələk federalçılarla fırıldaqçıları ayrı tutaq. Və bir tərəfdən də qəbul edək ki, bəzi solcuların da məyələsək, o cür bir şeylə mənişləri vardı. Yəni, bir növdə solculuqdan daha Azərbaycanlı olduqlarına baxmayaraq da kütçü təşrifləri vardı. Bu qisim adamlara deyirik ki, bu oyunbazlıqlar, bu geçmişdə bahanələr axtarmaq, onu bunu bir qodiyyələ təmsil edib, gətib qoymaq, heç doğru deyil. Azərbaycan topları Azərbaycan toprağıdır. Bunu kimsə də dəyişə bilməz. Ancaq dedim ki, mədəni şəkildə gəlib otursalar, bəli, bizim də insanlarımız, yaşayanlar nə haqqı? Dünyada əslən qeyd olunan, sazmani millərdə, hüquq bəşərdə qeyd olunan haqlara sahib olarlar. Necə ki, bizimkilər də orada bu haqqa sahib olmaları gərəyindədir. Yəni, bu bir şərtidir. Qonşu ilə şərtidir. Yoxsa biz qonşuyuq. Ömür mütəxdə bir-birimizi ya gərək öldürək yer yüzündən silah. Bu bir şey yoxdur ki. Nə bunu ağlımız, nə insanlığımız, nə qonşuluğumuz, heç bir bunu qəbul etmir. Ancaq maşa olduqları və bizim içimizdə məyələsək bu maşa olmaqlara odun olublar. Elə bir o da bunlar odun olublar. Bu çox-çox üzücü bir haldır ki, umarım bu fırıldaqçılıqlarını ərz edirlər və öz topraqlarımızı da özümüzə haqq kimi görərlər. Hər neysə, Məhəmməd bəy, mən düşünürəm ki, keçək proqramın 4-cü əslində devam edək, əgər izin verirsəniz və o 4-cü əslində tam yazıldığı kimi mən burada oxusam, əsli 4 yazır. Azərbaycan Demokrat Firqəsi sənaye və fabrikaların gəlişməsinə
ciddi çalışacaq və səy edəcək ki, mövcud fabrikaları təkmil etməklə bərabər işsizliyi rəf etmək üçün əl və maşın sənayini genişləndirmək üçün vəsilələr yaradıb təzə fabrikalar vücuda gətirsin. Yəni, Məhəmməd bəy, orada indiki bizimki başımızdakı olan bəladan və burada yadımdadır başqa proqramlarda qeyd etdik ki, hətta mən çox tanışam Urmi bölgəsində, biz Urmiyada da fabrikalar var, fabrikaların hamısı da alma, üzüm meyvələrinin suyunu üretməklə, yəni ozurlar. Zaten indirilən o quraqlığa da gedir, o bağ-bağat da 5 qrana dəyməyəcəkdir, o fabrikalar da yine 5 qrana dəyməyəcək. Yəni bir müvəllid bir fabrika deyirlər, daha ziyadə oyuncaq fabrikalar bunlar deyirlər. Yəni bu fabrikalar havanın da qoydurlar, yağıntısına bağlıdır, ağaçların meyvəsinə bağlıdırlar. Yəni İsfahandakı, Kirmandakı mesürətə cəhəxnəm orada başqa bir şeylə daş şey, fabrikaları ya mənyazyum, sodyum, nə bilim bir çox fabrikaları ki illər boyu hər fəlakət olsa, sel də tufan da olsa, ya həddan davam edilsin, bizdə o cür fabrikalar yoxdur. Hətta Təbrizin özünə gəldiyimizdə Məhəmməd bəy şahidsiz ki, o da fabrikalar hamısı qətələri bir-birinə qoşmaqdır. O da bir tuvalet bir şey yoxdur. Təbrizdə keçmişindən bu günə kimi nə qədər başı bəlada bəlaya düşübdür və dalı oturubdur. Yəni neçə rədələr düşübdür bu ekonomi modunda fabrikaların ve qoydurlar oradan köçüb başqa bölgələrə, fas bölgələrə getdiyinə də biz şahidik. Ancaq bunlara baxmayaraq görürük ki, Məhəmməd bəy 1324-1945-də də veya bu bəyaniyənin zamanında, yəni bu vəziyyət aynı bir vəziyyət idi. Baxın burada da istəyirlər fabrikaları təzəliyələr, genişləndirələr. Yəni bu dərd o zaman da vardı. O zamanın əhvalatında, yəni niyə bu gündəmə gəlib bu maddə? Buyurun, sizin də fikrinizi eşidək. Məsud bəy, demək olar Ervand Abrahamyan adını bir an unutdum, üzr istəyirəm hörmətli izləyicilərimizdən. Bunun kitablarına müraciət eləsələr hörmətli izləyicilərimiz orada da tapa bilərlər, bəzən faktlar üzərində gətirib bəhs eləyibdi. Özəlliklə İran Beynədoğu İnqilab kitabında və biz baxırıq ki, Qacarın son illərində İranda 5 böyük fabrika var. İş yeri de fabrika deyərkən bəzən Güney Azərbaycanda bilməyəcəklər, karxana iş yeri. 5 böyük fabrika var. Bu 5 böyük fabrikanın 2 dənəsi Tehrandadır, 3 dənəsi Azərbaycandadır, Məsud bəy. Və sonra o lap böyüklərdən sonra nəzərdə alanda 20 böyük fabrikanın da Çinədə çoxu Azərbaycan şəhərlərində yerləşdirilir. Baxın, belə bir durumdan sadəcə Rizaxan dönəmində kamilən durum dəyişildi. Yəni İsfahan elə o dönəm Təbrizi keçdi qabağa. Rizaxan dönəmində hələ Məhəmməd Rıza dönəmi gəlməyib, hələ Cümhur İslamı gəlməyib. Bunlar hamısı ədəd və rəqəmlər üzüyündən ərz elədim. Ay Yervand Abrahamyan açıqlayıbdır və amarlarla gətirib də orada iraya verib, hətta hansı fabrikada neçə nəfər çalışırdı, bunları iraya veribdir. Hətta o üç fabrikadan ki, deyirəm, Qacarın son dönəmlərində Azərbaycandadılar, ikisi Təbrizdədir, biri Xoydaydı. Bunu da mən işarə edeyim. Amma məsələ buradadır ki, Rizaxan dönəmində bu dediyim kimi, bu sürəc tam tərsinə döndü. Bütün ağır yatırımlar, sərmayə quzarlıqlar Fars bölgələrə axındı. Biraz Rizaxan köçən olaraq Mazəndaran bölgəli olduğu üçün biraz oralarda yatırım olundu və başqası da İsfahan və bu Tehran və bu kimi Fars şəhərlərdə. Əlbəttə daha çox Tehranda. Təbən bunu Azərbaycanlılar hiss edirdilər və Azərbaycanda işsizlik səviyyəsinin çoxalması da bəlirgin bir vəziyyətə çıxmışdı. Onun üçün pişevəri ki, əslində biz keçən proqramda da dedik, bu bəyaniyənin, bu müraciətnamənin ki, əlbəttə Azərbaycan Xalq Konqresinin təsvibindən sonra artıq manifestoya döndü, Azərbaycan Demokrat Firqəsinin bəyannaməsi oldu, manifesti oldu, yaxşı. Burada pişevəri biz baxırıq, görürük ki, əvvəl üç ümumi əsli dediyindən sonra əvvəl gəlir tualitdən danışır.
və fabrikalardan danışır və işsizlikdən danışır. Yəni nişan verir ki, bir lider, bir rəhbər toplumun damarını bilməlidir. Toplumun damarını tutmalıdır. Bilməlidir ki, bu gün toplum nəyə ehtiyacı daha çox hiss edir. Şayet toplumun çox zatlara ehtiyacı ola. Amma mən toplumu əgər öz yanımda bulundurmaq istəyirəm, mən bilməliyəm ki, toplum bu var olan ehtiyaclarından hansını daha ciddi şəkildə hiss eləyə bilir və pişvəri bunu bilir. Ki topluma sən durub ana dil deyəsən, bəli ana dili bir çoxları hiss edə bilər. Amma özəlliklə ana dil məsələsi zehni bir məsələ olduğu üçün roşən fikirlər və bu kimi təbəqələrin demək olar zehnini yazarlar, şairlər məşğul edən bir məsələdir. Sən durub dördüncü əslində birbaşa işsizlikdən danışmaq, yəni toplumun əti ilə, qanı ilə, sümüyü ilə demək olar hiss etdiyi bir çətinlikdən danışmaq, bu çox dəyərlidir. Əməldə də bu işi gördülər Məsud bəy. Yəni əməldə də bilirsiniz ki, Azərbaycan Demokrat firqəsi öz hökumətini qurduğundan sonra elə Təbrizdə və başqa şəhərlərdə yeni fabrikalar, yeni iş mərkəzləri aça bildilər. Yeni tualetlər, demək olar üretimleri oldu. Əlbəttə bu mövzuda bəzi məsələn başarısızlıqlar da oldu, bəzi zəiflər də oldu ki, onun da səbəbləri var Məsud bəy. Çox qısa istəsəm anladım. Bir Azərbaycan bir təhrim mühasirəsində qərar tapdı. Vaqiyyəti deyim. Azərbaycan bu, öz məhsullarını çalışdı ki, xaricə ölkələrə sadir eləsin. Çalışdı. Amma nə cür sadir eləyəcəkdi? Tehran Bankı Mərkəzisi Azərbaycanı təhrim elədi. Azərbaycan qərardat bağlaya bilmirdi ayrı ölkələrindən bir. İkincisi, Azərbaycan məhsullarını buradan çıxartmaq üçün istər istəməz İranın başqa bölgələrindən cinslərini çıxartmaq zorundaydı və İran buna müsaadə etmirdi. Təəssüflə, Pijəvəri ilə Türkiyənin də o zaman şəraitləri, yəni aralarındakı münasibətlər əslən yaxşı deyildi. Məsbək, buna bir qabaqçı proqramlarda mən bir qısa işarə eləmişəm. Vəli xatirinizdə olsun, məncə bu özü bir proqram ola bilər ki, Türkiyə və Azərbaycan milli hükuməti dönəmində bu iki hükumətin arasında münasibətlər, nədən Türkiyə Azərbaycan milli hükumətinə isti qanlı baxmadı, nədən isti qanlı baxmadı, bunları bəhs eləmək lazımdır. Hər halda Türkiyə sınırlarından da bu imkan yox idi. Azərbaycan milli hükumətinin sadəcə bir imkanı var idi, o da nə idi? O da Sovetlər Birliyinə cins ixrac eləmək ya sadirat göndərmək və vardır. Və təbən bu Azərbaycanı hər baxımdan Moskovaya muhtac qılırdı. Yəni çün o biri məsirlər bunun üzünə bağlı idi. O ayrı məsirlərdən ticarət yapma ya ticarət etmək imkan buna qalmamışdı söylədiyim dəlillər. Və əlbəttə mən çox tez-tez danışdım və çalışdım fəqət o başlıqlara işarə eləyəm. Bunların çox detayları vardı. Son sözüm bu olsun ki, dedikləri kimi əməl də elədilər, fabrikalar da açdılar, iş mərkəzləri də açdılar. Azərbaycanda bir yeni inşaat sistemi başlandı. Baxın, məsələn, şəhərlərdə xiyabanlar çəkdilər, küçələri təmizlədilər, caddələri demək olar, caddələri genişlətdilər və bunlar hamısı iş gücünə ehtiyacı artırdı. Bahis oldu bir çox adamlar, məsələ biri caddədə, biri təzə xiyabanlarda, biri təzə binalar ki, inşa olunurdu, ehdas olunurdu, onlarda işə alınsın, işsizlik oranını azaltmağı başardılar. Mən belə deyim. Mehmet Bey, zaten elə biçim hobisi əslərdə yenə eyni məsələyə yetirəcək, ticarət məsələlərinə yetirəcək. Və yadımdadır ki, başqa proqramlarımızda vardı, bu zamanı danışırdıq. Orada hətta o vam içi belə zədi, nədir, Təbrizin özündəki bank mərkəzindəki pulları Azərbaycanın özünə bağlayırlar. Yəni burada anlaşmaya baxdığımızda da istəyirlər bu da çox rahat deyə bilirəm ki, özləri, öz əlləri, öz başları olduqlarına gedir. Yox, ilk başta baxdığımızda, bu yazıda da, bəyannamədə də baxdığımızda, burada istəyirlər ki, hətta bu özgürlük, bu azadlıq, bu inkişaf, bir türlü bu bəyaniyyənin axırında da bu da bərabər oxuyacaq. Görəcək istənilir ki, Azərbaycandan başlansın, bütün İranı da sarsın. Yəni bu arzı
Bu bəyanəyənin içində vardır. Gediş adamı necə olur? Necə bu qədərlər bu sərxan qabağını alırlar? Və onlar da özü, siz qeyd etdiyiniz kimi, əliyan bağlayırlar ki, bu müvəffəq ola bilməsin. O, uğuru qazana bilməsin. Ancaq, Məhməd bəy, elə mən düşünürəm ki, 5-ci əsli burada oxuyaq və onun da üstündə danışaq. Çünki bunlar ard-arda bir-birinə ilə bağlı bir əsildir. 5-ci əsildə deyir ki, ticarətin genişlənməsini Azərbaycan Demokrat Firqəsi çox lazım və ciddi məsələlərdən hesab edir. Yəni, ticarət olmazsa, iş də yaranmayacaqdır. İş yaranmayınca, sənin məhsulun başqa yerə də satılmayınca da millət rahat, daha rahatdır, daha rifaha çatmayacaqdır. Yazılır ki, bugünə qədər ticarət yollarının bağlı qalması, baxın, burada işarə edir. Bugünə kimin ticarət yolunun yollarının bağlı qalması çox kəndlərin, məxsusən bağdarların və xurda malişlərin servətlərinin əllərindən çıxmasına və onların dilənci halına düşməsinə səbəb olmuşdur. Bax, indi bunları mən deyəndə birbaşa indi Urmiyədəki bağdarların hamısının əhvalatı yadıma düşür ki, nə fəlakətlərdir, nə başlanan oyun gəlibdir. Və məhsul zamanı, yəni Urmiyə deyirəm də, xoyda, toxumların çıxan zamanı bunun məhsulatı sadır olmağa qaba alınlar, tamam dəllərlər alırlar özləri, sonra özləri sadır edirlər. Burada deyir ki, bu, yəni o zamanda bizim əkincilərimizin dilənçi halına düşməsindən burada qeyd edir. Sonra yazır ki, bunun qabağını almaq məqsədi ilə demokrat firqəsini bazar tapmaq və Azərbaycan mallarını xaricə çıxarılması üçün tranzit yolları axtarmaq, işinə ciddi iqdam etməyi və bu vəsilə ilə ümumi sirvətin nüqsanını qabağını alması nəzərdə tutulmuşdur. Burada ekonomi məsələdir, Məhməd bəy. Yəni, bir dənə millətin taliyi, ya nəfəs aldığı, ya onun inkişafı, rifahı, behdaşdı, şəhərlərin gəlişməsi hamısı ekonomiyə bağlıdır. Burada da əsasən ilə bu ticarətdən söhbət edir. Yəni, mən elədir, burada müxtəliyirəm və sizin fikrinizi işləyirəm. Buyurun. Zamanı da nəzərdə alıram ki, bu bölümün son dəqiqələrində və çox qısa anladacağım. Sonra əslində elə bir öncəki sorğunu demək olar maddənin toziyində bu məsələyə də mən toxundum. Bəli, Azərbaycan Milli Hökuməti çalışdı demək olar xarici bazarlarda özünə yer açsın. Amma dediyim kimi, Azərbaycan Milli Hökuməti bir dənə mühasirədə qalmışdı. Yəni, bir tərəfdən İran bu icazəni vermədi, bir tərəfdən Türkiyə ilə Azərbaycan Milli Hökumətinin arasındakı ixtilaflar bu icazəni vermədilər ki, Azərbaycan Milli Hökuməti Avropaya ya başqa bazarlara yol açsın. O biri tərəfdən Moskova da müəyyən qədər bunlardan alış-veriş apara bilərdi. Məsələn, bir cümləni də fəqət deyirəm və bu bölümü sonlandıraq. Baxın, şəraiti də nəzərdə alaq. Hansı ildən danışırıq biz burada? 1945-dən danışırıq və 1946-nın aralarından. Bu nə deməkdir? Bu, 2-ci Dünya Savaşının hələ-hələ təzə bitməsi deməkdir. Yəni, dünya ekonomisi zatən sökmüş. Yəni, bir çox böyük ekonomilər belə sıxıntı yaşadığı bir dönəmdən biz danışırıq. Yəni, Alman məhv olmuş bir vəziyyətdədir. Avropanın bir çox bölgələri məhv olmuş vəziyyətdədir. Sovetlər Birliyinin özünün belə bir çox yerləri, demək olar, o qədər bombardıman olublar ki, insanlar, milyonlarca insan canını əldən veribdir. Zəmilər aradan gedibdir. Baxın, milyonlarca insanın canını əldən verməsi, yəni milyonlarca müştərinin aradan getməsi. Bir tacirin gözü ilə baxsaq məsələyə, bir ticarət baxışı ilə baxsaq məsələyə. Yəni, belə bir şəraiti də nəzərdə alıq ki, Azərbaycan Milli Hökuməti, əgər ticari cəhətdə, ya demək olar, iqtisad cəhətdə çox böyük başarılar əldə edə bilmədi, bir səbəbi də o dönəm dünya ekonomisinin, dedim, şəraitlərini nəzərdə alaq, dünya piyasasının, bazarının şəraitlərini nəzərdə alaq ki, 2-ci Dünya Savaşının təzə neçə aydır hələ bitibdi və zatən bu fərqə yarananda hələ 2-ci Dünya Savaşı rəsmən də bitsəydi, əməldə bitməmişdi. Hələ Japon tam olaraq təslimiyyətini elan etməmişdi. Bunları biz nəzərdə alaq. Hər halda bütün bunlara rəğmən, amma bir daha deyirəm, 2-ci bölümdə də fürsət olacaq deyəcəyəm, bütün o zamanın gözləmciləri, xarici gözləmciləri,
Hamısı mütərifdirlər ki, Azərbaycan milli hökuməti bir ilin ərzində iqtisadi cəhətdən, məişət cəhətdən, behdaş cəhətdən, işsizliyə qarşı mübarizə cəhətindən, rüşvə və bu kimi hərəkətlərə qarşı mübarizə cəhətindən və əmniyyəti sağlamaq cəhətindən həddindən izafə başarı əldə edibdir. Bunları ikinci bölümdə lazım olsa, mən ən azı bir 10 nəfərinin adını deyə bilərəm burada ki, bunlar öz xatirələrində, öz müşahidələrində etiraf ediblər ki, bu hükumət bu başarıları əldə edib, heç biri də Azərbaycan Milli Hükumətinin uzvu dəyərlər, tərəfdarı da dəyərlər. Amma buna etiraf ediblər. Məsud bəy, sanıram bu bölümü qurtaraq, əgər icazə versəz sizin əvəzinizdən elə mən də sağollaşım hörmətli izləyicilərimizdən. Bir qısa aradan sonra yenə bərabər olacaq və idamə verəcək bu bəhsləri. Çox sağ olun hörmətli izləyicilərimiz, qısa bir aradan sonra Məsud bəy ilə bərabər qulluğunuzdayız. Sağ olun.